İcbari tibbi sığortanın xidmətlər paketinə protest texnologiyasının əlavə olması yeni imkanlar yaradıb. Çünki bu cür əməliyyatlar olduqca bahalı prosesdir. Masallı rayon sakini 97 yaşlı Məhbubə Ağayeva icbari tibbi sığortanın xidmətindən yararlanıb. O sığorta ilə endoprotez əməliyyatı olunub. Qalan ömrünü yatağa məhkum olmaq təhlükəsi qarşısında idi. Bu tümünün başının sınıqları, bu bitişməyən sınıqlardır, çox vaxt bitmirlər. Onlar əgər osteosintezdə olunsa, yəni belə. Yeganə yolumuz burada cərrahiyyədir. Bu cərrahiyyə dünən əməliyyat uğurla keçib, xəstəmiz bugün artıq gəzir. Əməliyyat uğurlu keçib və hazırda Məhbubə Ağayeva özünü yaxşı hiss edir. Yaxşıyam, sağ ol. Allah sizi sağlasın, Allah sizi istəyənləri sağlasın, mənim oğlum. 10 uşaq anası olan Məhbubə Ağayeva həm də qəhrəman ana ordeni ilə təltif olunub.